Rəsmi Bakı Ermənistan Xarici İşlər Nazirliyinə cavab verib. Öncə Ermənistan Xarici İşlər Nazirliyinə xatırladırıq ki, bütün bu illər ərzində beynəlxalq hüququn fundamental prinsiplərinin məhz Ermənistan tərəfindən tapdalanması, son 30 ildə iki dövlət arasında sərhədin müəyyən olunmamasının əsil səbəbidir. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva, Ermənistan Xarici İşlər Nazirliyi nümayəndəsinin Azərbaycanın sərhəd gərginliyində ittiham edən, Azərbaycanın güya beynəlxalq hüququ pozaraq Qarabağ ərazisini işğal etdiyini iddia edən açıqlaması ilə bağlı danışarkən deyib. Onun sözlərinə görə, Ermənistanın 30 ildən sonra nəhayət beynəlxalq hüququ yada salması ümumilikdə müsbət bir haldır. Lakin Ermənistan yenə də beynəlxalq hüquq prinsiplərini özünə məxsus şəkildə başa düşür. Azərbaycanı güya ki güc tətbiq edərək əraziləri işğal etməkdə ittiham edən Ermənistan hələ də anlamır ki, bir ölkə öz ərazisini işğal edə bilməz, yalnız işğaldan azad edər. Ermənistanın artıq bu həqiqəti anlaması, yaranmış yeni vəziyyəti qəbul etməsi gərəkdir. Bir daha Ermənistanı özünün istinad etdiyi beynəlxalq hüquq prinsipləri əsasında münasibətlərin normallaşdırılmasına və hər hansı fikir ayrılıqların həllində konstruktivliyi nümayiş etdirməyə çağırırıq, deyə Leyla Abdullayeva bildirib.